Azərbaycan Respublikasında koronavirus infeksiyasına 154 yeni yoluxma faktı qeyd alınıb. 139 nəfər müalicə olunaraq sağalıb və evə bıraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 2 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 36.732 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 34.116 nəfər müalicə olunaraq sağalıb, 538 nəfər vəfat edib, aktiv xəstə sayı 2078 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6.730, ötən müddət ərzində isə ümumilikdə 935.396 test aparılıb.